Salam əziz izləyicilərim, kanalıma xoş gəlmisiniz. Müğənni Sevda Yahyayeva həyat yoldaşı Zakir Bayramovla toy etməyə hazırlaşır. Sənətçi bu haqda onda görüşək proqramında deyib. O bildirib ki, toy üçün iki gəlinlik hazırlayıb. Sənətçi gəlinliklərindən birini türkiyəli modelyer Muammer Kətançının hazırladığını söyləyib. Muammer paltarı iki aya hazırlayıb. Qeyd edək ki, Sevda və Zakir ötən il nikah masasına oturub. Cütlük pandemiyaya görə toyunu bir neçə dəfə təxirə salıb.